Ekologiya və Təbii Sərvətlər Nazirliyi Oxçu çayı Ermənistan tərəfinin çirkləndirməsi və işğaldan azad olunan ərazilərdə ekoloji duruma dair mətbuat konfransı keçirib. Konfransda ermənilərin Azərbaycan çaylarını çirkləndirməsi ilə bağlı aparılan monitorinqlərin nəticələri açıqlanıb. Oxçu çayın bütün ekosistemi məhv olub. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov, Oxçu çayın Ermənistan tərəfindən çirkləndirilməsi və işğaldan azad olunmuş ərazilərdə ekoloji duruma dair mətbuat konfransında deyib. Nazir müavini bildirib ki, Oxçu çayın florası demək olar ki, məhv olma təhlükəsi ilə üzləşib. Aparılan monitoring işləri və götürülən su nümunələrinin analizlərinin nəticələri göstərir ki, demək olar ki, bütün çaylarımızda və bütün nümunələrdə həmin ərazilərdə Ermənistan ərazisində keçən çaylarımızda çirklənmələr buraxıla bilən hədlərdən çox yüksəkdir. Ağır metallarının və digər kimyəvi çirkləndiricilərlə çaylarımız çirkləndirilir və bu proses hələ də davam etdirilir. Nazir müavini Vüqar Kərimov bildirib ki, işğal zamanı Bəsit çay ətrafında olan meşə örtüyünün 40 hektara yaxını məhv edilib. Dəymiş ziyanla bağlı hesablama aparılır. Bildirilib ki, ekoloji terrorla bağlı beynəlxalq təşkilatlara müraciət olunub. Həmçinin Regional Ekoloji Mərkəzin direktoru, İctimai Şuranın sədri Mələk Şükürova bildirib ki, Ermənistandakı mədənlərə dair beynəlxalq təşkilatlara göndərilən faktlara heç bir reaksiya verilməyib. Oxçu çayının çirklənməsinin əsas mənbələrindən biri gəldiyini deyildim. Bu, Ermənistan ərazisində yerləşən Qaçaran, şəhərdə yerləşən Qaçaran mis molibden kombinatı və Qafan şəhərdə yerləşən Qafan dağ mədən kombinatından. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühitin və Təbii Sərvətlərin Tənzimlənməsi Şöbəsinin müdir müavini Vasif Əliyev isə bildirib ki, işğaldan azad olunmuş ərazilərdəki bütün çaylardan analizlər götürülüb. Onun sözlərinə görə Ermənistanın çirkləndirdiyi Oxçu çayda vəziyyət ekoloji fəlakət səviyyəsinə çatıb. Oxçu çayda qırmızı kitaba daxil edilən qızıl və forel balıqları kütləvi şəkildə tələf olub və bu proses davam edir. Məlumat üçün bildirək ki, Bəsit çay, Bərgüşat və Araz çaylarında da çirklənmələr qeydə alınıb. Nilufər Səlim, Sənan Kərimli, Space Xəbər.